10 yaşlı Nərminin qətlində şübhəli bilinən ilkinə ailəsi ilə əlaqə saxlamağa icazə verilmir. Bu barədə onun qohumları məlumat verib. İlkinin əmsi oğlunun sözlərinə görə artıq 20 günə yaxındır ki, ondan xəbər ala bilmirlər. Xeyr, biz ilkinin qohumları, nə ailə üzvləri ilkinlə görüşməyə qəti şəkildə belə deyək, müxtəlif bahanələrlə imkan verilmir, yəni görüşə bilmirik. Düzdür, biz həbsxanaya yaxınlaşmışıq, onlar deyirlər ki, prokuraturlardan sənəd gətirmək lazımdır ki, icazə vərəqəsi ki, siz görüşə bilərsiniz, amma bu haqda ondan sonra sizi buraxa bilərik. Nəinki biz, heç vəkillə bugünə kimi görüşə bilmirik. Sözün düzü, keçən həftənin 5-ci günləri vəkil yazılı şəkildə müraciət edib, düz arada 1-2-3 gün istirahət vaxtı oldu, qara bayram oldu, ona görə imkan olmadı. Amma bugünə kimi vəkil də müxtəlif bahanələrlə heç bir halda görüş olmayıb. Vəkil də ki, belə deyək, vəkilimiz özü də təsdiqləyə bilər ki, bugünə kimi nə qohumu, nə vəkil onun haqqında onunla görüşməyib. Əlbəttə ki, bu da bizə çox bir narahatçılıq yaradır ki, bugün ilkinin vəziyyəti doğrudan görən, hansı vəziyyətlədir görən ki, biz imkan vermirlər, biz onunla görüşək. Siz bəlkə ümumiyyətlə prokuraturaya müraciət etmişsiniz sənət almaqla bağlı görüş üçün? Görüş üçün ailə üzvləri belə rəsmi müraciət olunmayıb, amma belə deyilib ki, yəni görüşmək istəyirik. Onlar deyilir, rəsmi müraciət eləyin. Amma vəkil rəsmi müraciət eləyib keçən həftənin 5-ci günü. Amma bugünə kimi heç bir halda müxtəlif bahanələrlə görüşə icazə verilməyib. İndi bugün də görüş olmalı idi. Dedilər ki, artıq səhər onun apellyasiya məhkəməsidir. Həmin günü artıq görüşəcəksiniz, bugün görüşmənin heç bir əhəmiyyəti yoxdur. Amma sözün düzü bizdə narahatçılığımız var ki, görən ilkinin səhhətində nəsə problem mi var? Siz telefonla da əlaqə saxlaya bilməmsiniz, yəni telefonla zəng eləməyə də icazə verməyiblər, belə başa düşdüm. Yox, biz heç bir, bu günə qədər qohumu, ailə üzvüsü, heç kim bu günə qədər ilkinlə əlaqə saxlaya bilməyiblər. İlkin ümumiyyətlə sağdır mı? Bəlkə sağ deyir, indi bilmirik də. Bəlkə bu adam danışa bilmir. Heç əlaqə yaradıla bilməyir. İndi sabah apellyasiya məhkəməsidir, inşallah görək, sabah yəqin ki, mümkün olacaq görmək, indi bilmirik. Amma bugünə kimi biz çox xahiş edirik ki, adiyyat orqanlarından ki, yəni bu əgər, belə deyək, biz heç bir halda inanmıq ki, bu cinayəti törədib, heç bir halda. Çünki tanıyan hər bir insan bunu elə deyək, bunu təsdiq eləyər ki, ilkin kimi bir insan bu cinayəti törədə bilməz. Lax belə deyək də, bu cinayəti bu törətmiş olsa belə, bunun vəkilinin, belə deyək, bunun hüququdur ki, vəkil onunla görüşsün, bəlkə onun deyiləsi bir sözü var ictimaiyyətə və yaxud ailə üzvlərinə, bəlkə onun Başa düşdüm, görüşə icazə vermirlər, o aydın məsələdir. Bəs siz ilkin üçün yemək, paltar falan aparıb keçirə bilmişsinizmi həbsxanaya? Bəli, biz onu aparmışıq, onlar indi bilmirik, bizdən qəbul eləyiblər ki, və deyiblər ki, çatdırılıb. Amma sözün düzü biz dəqiq bilmirik ki, bu heç bir əlaqə olmadığına görə bilmirik ki, doğrudan da çatdırılıb, yoxsa yox.